Sahtecilere yok deri. Sahtecilere yok deri. Olmasın talebe geri. Ağır olsun ben zahir kalama. Gel bizim köyümüze bak. Gel bazı kabulu. Aha maşin. Oğren değil lan bana zala bize. Aga niye gidiyor? Biz de uzak dur. Tutacaklar lan o tutacaklar. He dostlar. Hacı. Aziz dostlar, ben sağ ol hazırda bizi salıblar Hacı Qabul. Abi hara gedirsən? Hazırdan gözə gedirik. Ha, bir də biz sallayaq. Bir də baxsaq mı? Sallayaq gedirik. Dostlar deməli biz sal hazırda. Bu Hacı Qabula bizi gətirib salıblar. Bizi camdayı açmışdıq görürsən. Mən Zahid Bəramov burada nəslini yad eləyirəm. Ha, gördün. Nə deyim valla? Vəziyyət pisdir qaqa. Mən bilsəydim ki belə polislərimiz bizi lüt şəkildə gəlib Kürdəmir Hacı Qabul yolunda atsaydılar Allahın özü namizədliyimlə imtina eləyərdim. İmtina eləyərdim mən. Hamı baxır ya. Şah doktoru. Ay şah da yaşdı. Heç olmasa xizəklərimiz çatmır. Xizəklərimiz çatdırırlar. Abi onda söz veriblər. Deyiblər növbəti dəfə sizə xizək də verəcək. Ha belə. Nağarıq qardaş. Burdan bəlkə şeyt tərəfə gedək. Gürcəndə. Gəncə tərəfə. Hamı da bağır evi dəhşət bir şey. Qardaş, vəziyyət pisdir. Vəziyyət pisdir. Oturursunuz evinizdə, işinizdə. Vallahi tut donurum. Acıq. Hacı Qabulda yaşayanlar bizə çörək gətirin, çörək. Rəsmən dostlar, aparıb bizə hərəmizi bir yerdə salmışlar özdə. Biz 15-20 dəqiqə olar. 15-20 dəqiqə olar biz görüşmüşük. Ha. Bizə bir 10 kilometr məsafəndən atmışlar hərəmizi bir Kürdəmirin bir düzənliyinə. Hacı Qabuldan kimsə çıxır? Hacı Qabuldan. Hoş, burdan seçilənə dağır olsun. Burdan seçilənə dağır olsun. Mənim haqqım yer Etibar Əliyev kimi əqidəsini satan, ay sənə öz də hörmət eləməyən, ay sənə görə mən gəlib Hacı Qabul çöllüyündə donub acından qırılıram burada. Ay sən nətə deyim ə? Ay mənim haqqım yiyən, ay saxtakar, ay öz də hörmət eləməyən, taq eləyin onu bura ki, ay əqidəsini bir mandata satan, Mehman Hüseyni burada Kürdəmirdə donur, Hacı Qabul yolunda donur. Səndə kimidir? Ülvi kimidir? Yox, Kemaləddin Qafarov, sənə də ağır olsun. Məhzahir Pənahov, sənə də ağır olsun. Hamısı, boşum, saxta yoluna seçilənlər, hamısı da ağır olsun. Biz hesab edirik ki, bizim aksiyamız başlamışdır. Başlamışdır. Biz öz etirazımızı son 2-3 saatdə bildirdik. Çıxmışıq, gör bizi nə günə. Namizəd kimi adam, prezidentdir. Bizim kimi adama, namizəd kimi toxunulmazlığımız var. Hacı Qabul yolunda əl eləyirəm. Əl eləyirəm, hamı da elə bilir ki, dəliz alır biz buradayıq. Hə dostlar, belə bir acınacaqlı vəziyyət. Gəlsə polis gəlir, söndür gəlirlər. Söndür gəlirlər, hə, zarafat deyiləm, ara gəlirlər. Dostlar, tüpqalarımız, dostlar soruşurlar ki, sizin paltarlarınızadır. Paltarlar maşında qalıbdır. Qara evdə bizi maşına baskın eləyib, bizi oradan tutub apardılar. Heç imkan vermədilər ki, biz kütqanı, kütqalarımızı götürək, nəsə lazım olan nəsə əşyalarımızı götürək. Qonağımız nəyi ev içməyə var? Nəyi ev içməyəndə cücədən, nə bilim. Cücədən babak gedər, sizə gedər. Qardaş da çəkdə, bizim qardaş Hacı Qabul. Ey, oy, buradadır, buradayıq, qardaş. Bizim nəhayət ki, Hacı Qabul sakinləri səsimizi eşitdilər, dedi ki, qardaş, gəlin bir cücə kəsək. Sağ ol, var ol. Minnətdaram. Minnətdaram. Gözəl, gözəl. Burada ha. Heç nə dostlar, yəni son vəziyyət budur. Dostlar, MSK-ya gedin, MSK-nın binəsindən çıxmayın, qardaş. Yəqin deyib orada istə olar. Yaxşı ki, bizi yayda bura gətirdiklər. Yayda Kürdəmirə gətirsəydilər, işgəncə kimi bir şeydir. Bizim Hacı Qabul sakinlərinə, Kürdəmir sakinlərinə böyük hörmətimiz var. Hamımızı sevirik, öpürük, möhkəm olun. Mübarizə belə şeydir. Yəni, burada əziyyətdə çəkməlisən, soyuqda donmalısan. İndi görək də bir nağayırıq. Hamı da baxır. İndi gəlb kizdə mi bizə aparacaqlar? İndi gəlb Hacı Qabul polisi burada aparacaq biz oradayaq. Yaxşı.
Möhkəm olun. Sağ olun dostlar. Təslim olmayın. Etirazınızı bildirin. Susmayın. Bu saxtakarlara imkan verməyin ki, bizim haqqımızı yesinlər. Bir daha deyirəm. Bu parlament seçkilərində saxta yollan seçilənlər hamısına ağır olsun. Ümumiyyətcə bu biabır seçkilərdən sonra kimsə özünə belə deyək də sıxışdırır o parlamentdə oturmağa. O konkret özünə hörmət eləmir. Konkret özünə hörmət eləmir hər bir şəxs. Belə. Bəlkə elə burada olmuş ki, gedə bir. Hacı qabında toyuq ferması zadaşdıraq. Oraya siyasiyyətin başını bıraqaq. Gələk kənd təsərrüfatından. Kənd təsərrüfatından. Biz buradan bəyan edirik. Biz bu siyasətdən, blogerlikdən, seçicilərdən imtina edirik. Gəlirik burada bir toyuq cıca alıb. Təsərrüfat yaradıb bununla məşğul olduq. Axır dostlar, axırımız ona gedir. Oraya işte. Yaxşı, sağ olun. Sağ olun dostlar.